İşdən evə gəlirsən, amma avtomobildən düşə bilmirsən. Çünki maşını saxlamağa yer yoxdur. Bakıda parklanma problemi artıq sürücülər üçün gündəlik stresə çevrilib. Xüsusilə axşam saatlarında boş yer tapmaq demək olar ki, mümkünsüzdür. Sürücülər deyirlər ki, qarajların bir qismi başqa məqsədlərlə istifadə olunur. Qalanları isə ya doludur, ya da yüksək qiymətə təklif edilir. Bəs bu vəziyyətdə çıxış yolu nədir? Əməkdaşımız Toğrul Quluzadənin sujetini təqdim edirik. Sahiblərinə istifadə edən də var, qapısı bağlı olanlar da var. Əksəriyyətin qapısı həmişə bağlı olduğu üçün ticarətdən istifadə olunan qarajlar da var. Göründüyü kimi bir çox sürücünün tapmaqda çətinlik çəkdiyi köhnə qarajların əksəriyyəti ya ticarət obyekti kimi istifadə edilir, ya da qapısı qıfıllı qalır. Yeni tikililərdə də vəziyyət ürək açan deyil. Yasamal rayonu Şərifzadə küçəsindəki yeni binalardan birində yaşayan digər müsahibimiz də eyni problemi yaşayır. 100 manat civarındadır. Gecəsi Aylıq və o da yoxdur. Axşamlar gəlirsən, yer yoxdur. Oturub hardasa bir yarım saat gözləməliyik maşının içərisindəki yer olsun ki, kimsə çıxsın onun yerini saxlayaq. Mərkəzi küçələrdə maşın saxlamaq çətinliyindən sürücülərin yeraltı dayanacaqlara kütləvi şəkildə üst tutması qiymətlərin artmasına səbəb olub. Ekspert Akif Nəsirlinin sözlərinə görə son dövrlər Bakıda qarajların qiymətindəki təxminən 5%lik artımın əsas səbəbi məhz tələbin çox, təklifin isə məhdud olmasıdır. Müxtəlif mahiyyətli, amma son nəticədə qiymət artımına səbəb olan hərəkətlilik var. Hökumət özü bu işi yoluna qoymalıdır ya da tender elan edib özəl şirkətlərin bu məsələ ilə məşğul olmasına şərait yaratmalıdır. Dünya praktikasında özəl şirkətlərin bu məsələni həll etməsi daha effektiv və daha səmərəli olur. Yeni tikilən binaların çoxunda sakinlər üçün qaraj yerləri nəzərə alınsa da, problem tam həllini tapmır. Bəs artan tələbat qarajların qiymətlərinə necə təsir edir? Yeraltı avtoparking qiymətlər əsasən 15.000 manatla 60.000 manat arası dəyişir. Mərkəzdə daha çox bu qiymət 40.000, 50.000 civarında formalaşıb artıq demək olar ki. Bu da belə deyək, binada olan sıxlıq və qaraj sayının buna uyğun, nisbətinə uyğun dəyişir, formalaşır bu qiymətlər. Yəni tələb və təklifə uyğun formalaşır bu qiymətlər. Köhnə tikili binalarda isə köhnə Sovet dövründən qalma qarajlar var. Qiymət aralığı 5.000, 20.000 manat arası dəyişə bilir. Millət vəkili Azər Badamov deyir ki, vəziyyətdən çıxış yolu əslində məlumdur. Bunun üçün şəhərdə müxtəlif yerlərdə parkinqlərin tikilməsinin artırılmasına ehtiyac olduğunu hesab edirik. Çünki dünya təcrübəsində inkişaf etmiş ölkələrdə şəhərdə ümumi istifadədə olan parkinqlərin sayı kifayət qədər çoxdur. Bakı şəhərində də belə parkinqlərin artırılmasına ehtiyac var. Qeyd edək ki, dövlətə məxsus parklanma yerlərində tarifləri Nazirlər Kabineti müəyyən edir. Rəsmi olaraq kəskin qiymət artımı elan edilməsə də, yeni zonaların yaradılması və tətbiq olunan qaydalar sürücülərin daha çox ödəniş etməsi ilə nəticələnir. Bu isə ümumi parklanmada bahalaşma kimi qəbul edilir. Toğrul Quluzadə, Rüfət Əliyev, İTV Xəbər.